Atmosfer. Atmo hava, sfera təbəqə sözündən olub, mənası hava təbəqəsi deməkdir. Atmosfer hadisələrini öyrənən elm isə meteorologiyadır. Yerin hava qatı, geoloji inkişaf mərhələsində təqribən 4,5-5 milyard il bundan əvvəl. Yer səthini təşkil edən bazalt qatının əmələ gəlməsi ilə eyni vaxtda yaranmışdır. Atmosfer, yer kürəsini xaricdən əhatə edən hava təbəqəsidir. Atmosfer, bir çox qazların mexaniki qarışığından ibarətdir. Azot 78% %8%, oksigen 20% %94%, karbon 0% %3%, argon 0% %93%. Bu qazlardan başqa atmosferin tərkibində az miqdarda neon, kripton, ksenon kimi təsirsiz qazlar, toz hissəcikləri, yəni aerozollar və su buxarı vardır. Aerozollar yağıntıların formalaşmasında əsas rol oynayaraq kondensasiya nüvəsini təşkil edir. Atmosferdə yuxarı qalxdıqca yüngül qazların miqdarı artır. Atmosferin əhəmiyyəti 1. Atmosfer yerdə üzvü aləmin mövcudluğunun ilkin şərtidir. 2. Atmosfer yeri həddən artıq qızmağa və soymağa qoymur. 3. Atmosfer günəşin canlılar üçün zərərli olan şüalarını, infraqırmızı və ultrabənövşəyi şüaları yerə buraxmır. 4. Atmosfer meteorların yerə düşməsinə imkan vermir, meteorlar atmosferə hava ilə sürtünmə nəticəsində yanır və yerə gəlib çatmır. Atmosferin qatları. Atmosfer 5 qatdan ibarətdir. Bu bölünmə, həmin qatlarda qaz tərkibinin müxtəlifliyi və bununla əlaqədar olaraq rənginin dəyişilməsi, temperaturunun dəyişilməsi və s. amillərlə izah olunur. 1. Troposfer. Bu qat, həyat üçün ən böyük əhəmiyyətə malik atmosfer təbəqəsidir. Troposferin hündürlüyü ekvatordan qütblərə doğru azalır. Troposfer, atmosferin ümumi kütləsinin 80%-ni təşkil edir. Burada havanın üfüqi və şaquli hərəkəti müşahidə edilir. Buludların əmələ gəlməsi, yağış yağması, qısaca bütün hava hadisələri bu qatda baş verir. Troposferdə yüksəyə qalxdıqca temperatur hər 100 metrdə 0,6 dərəcə Selsi və təzyiq 6000 metrə qədər hər 10 metrdə 1 mm civə sütunu aşağı düşür. Hava şəffaf olduğu üçün günəş şüalarını udmur, yerə buraxır. Troposferin yuxarı sərhəddində temperatur mənfi 65 dərəcə Selsidir. 2. Stratosfer 8-18 km yüksəklikdən başlayaraq 60 km yüksəkliyə qədər davam edən bu qatda 15-30-cu kilometrlər arasında ozon təbəqəsi yerləşir ki, bəzən buraya ozonosfer də deyilir. Ozonosfer günəşin zərərli şüalarını, yəni ultrabənövşəyi şüaları yerə buraxmayan qatdır. Ozon qatının seyrəlməsi, yox olması bəşəriyyət üçün böyük təhlükədir. Stratosferdə hava bənövşəyi rəngdədir. Günəşdən gələn şüaların bir qismi burada udulduğuna görə stratosferdə temperaturun yüksəlməsi, yəni temperatur inversiyası baş verir. Temperatur mənfi 65 dərəcə Selsidən 10 dərəcə Selsiyə qədər dəyişir. 3. Mezosfer 60-80 km arasında yerləşən bu qatda troposferdəki kimi yuxarı qalxdıqca temperaturun azalması baş verir. Müsbət 10 dərəcə Selsidən mənfi 90 dərəcə Selsiyə qədər. Qütb parıltıları və buz kristallarından əmələ gələn gümüşü buludlar bu qatdadır. 4. Termosfer və ya ionosfer 80-800 km arasında yerləşir. Bu qatda stratosferdəki kimi yuxarı qalxdıqca temperatur artır. Bu qatın qaz tərkibi azot, oksigen, argon, hidrogen atomlarından, elektronunu itirmiş atomlardan, sərbəst elektronlardan ibarətdir. Maddələrin belə vəziyyətinə plazma deyilir. Atomların parçalanması nəticəsində qazlar ionlaşır. Termosferdə 80-400 km hündürlüklər arasında ionosfer təbəqəsi ayrılır. Ionosfer yeri sürəti saniyədə 400 km çatan planetlər arası günəş küləklərindən qoruyur. Termosferi kosmosa çıxış adlandırırlar. Yer üzərindəki rabitə əlaqələri məhz bu qatın hesabına mümkün olur. İonosfer qatında baş verən elektrik cərəyanı axınları ilə əlaqədar
magnet burulğanları yaranır. Eyni zamanda ionosfer yeri röntgen şualarından koruyur. 5. Eksosfer 800-3000 km yüksəklikler arasını əhatə edir. Temperaturu 2000 derece Celsius'dan çoxdur. Burada əsasən hidrogen atomları, proton və elektronlar mövcuddur. Qazların tərkibi çox seyrəkdir, sıxlığı planetler arası sıxlığa yaxındır. Ona görə də bu qatda qazların sürəti böyükdür. 11,2 km/saniyə kimi. Bəzən qazlar burada yerin cazibə qüvvəsindən qaçıb planetler arası fəzalaya yayılırlar. Bu hidrogen atomları, elektron və protonlar 20.000 km yüksəkliyə qədər uzanan yer tacını əmələ gətirirlər. Günəş radiasiyası və onun növləri. Günəşdən yerə gələn istilik, şua, işıq enerjisinin cəminə günəş radiasiyası deyilir. Günəş şuası yer səthinə düz və səpələnən şəkildə gəlir. Düz radiasiya. Havanın quru və aydın, eləcə də bulutsuz olduğu yerdə görülür. Kölgə aydın düşür, tropik və qütb səhralarında düz radiasiya hakimdir. Səpələnən radiasiya. Havanın çox rütubətli və buludlu olduğu yerlərdə görülür. Kölgə olmur və ya çox az seçilir. Ekvatorial və mülayim qurşaqlarda səpələnən radiasiya üstündür. Ümumi radiasiya. Düz və səpələnən radiasiyanın cəmidir. Ümumi radiasiya tropik və ekvatorial iqlim qurşaqlarında daha çoxdur. Ümumi radiasiyanın illik kəmiyyəti ekvatorda 140-145, tropiklərdə 200-220, mülayim enliklərdə 100-140, qütblərdə 30-50, Azərbaycanda 120-160 kilokalori böl santimetr kvadrat bölünsün ilə bərabərdir. Günəş radiasiyasının illik miqdarı düzənlikdən orta dağlığa çıxıldıqca buludluğun artması ilə bağlı olaraq azalsa da, orta dağlıqdan yüksək dağlığa doğru buludluğun azalmasına bağlı olaraq artır. 1 kvadrat santimetrə 1 dəqiqə ərzində düşən radiasiyaya günəş radiasiyasının intensivliyi deyilir. Yerin quru və su sahələrinin günəş şualarını əks etdirmə qabiliyyəti albedo adlanır. Albedo səth örtüyündən və günəş şualarının düşmə bucağından asılıdır. Parlaq səth, yəni qar, buz və s. günəşdən gələn şuanın 90%-ni geri qaytarır. Tünd rəngli səth, torpaq, meşə və s. isə günəşdən gələn şuanın böyük bir hissəsini udur. Bəzi səthlərin albedosu faizlə, qarda 85%, yaş torpaqda 10%, quru torpaqda 20%, çəmənlikdə 25%, meşədə 15%, qumda 35%, tarlada 20%, zenitdə olan su hövzəsində 5%, qalın bulud səthində 75%-dir. Havanın temperaturu. Eyni temperatura malik olan nöqtələri birləşdirən xəttə izoterm deyilir. Havanın temperaturu 2 metr yüksəkdə, kölgədə termometrlə ölçülür. Orta sutkalıq temperaturu tapmaq üçün sutka ərzində temperatur 4 dəfə və yaxud 8 dəfə ölçülür. Alınan rəqəmlər cəmlənir, cəmlər 4-ə yaxud 8-ə bölünür. Orta aylıq temperaturu tapmaq üçün orta sutkalıq temperaturlar cəmlənir və bu cəm aydakı günlərin sayına bölünür. Orta illik temperaturu tapmaq üçün orta aylıq temperaturlar cəmlənir və 12-yə bölünür. Gün ərzində ən isti temperatur günortadan 2-3 saat sonra, yəni 14:00-15:00-da, ən soyuq temperatur isə günəş çıxmazdan 10-15 dəqiqə əvvəl müşahidə edilir. Dənizdə isə ən isti temperatur saat 16:00-da olur. Havanın ən yüksək temperaturu ilə ən alçaq temperatur arasında fərqə temperatur amplitudu deyilir. Sutkalıq temperatur amplitudu. Sutka ərzində ən aşağı temperaturla ən yüksək temperatur arasında fərqdir. Ən yüksək sutkalıq temperatur amplitudu tropik və subtropik səhralarda ən kiçik isə ekvator və qütb üzərindədir. Tropiklərdən qütbə yaxınlaşdıqca sutkalıq temperatur amplitudası azalır. Əsas iqlim qurşaqları üzrə sutkalıq amplitudanın paylanması belədir. Ən böyük kəmiyyət tropiklərdə, sonra mülayimdə, sonra qütbdə, sonra isə ekvatorda müşahidə olunur.
Sutkalıq müşahidələrə əsasən, hər hansı F5 şəhəri üçün temperatur hesablanması, orta sutkalıq temperatur, sutkalıq amplituda. Tarix 09.03.2014 Gecə 00.00 mənfi 1 dərəcə səsi 03.00 mənfi 2 dərəcə səsi Səhər 6.00 mənfi 7 dərəcə səsi 9.00 0 dərəcə səsi 12.00 5 dərəcə səsi 15.00 8 dərəcə səsi 18.00 4 dərəcə səsi 21.00 1 dərəcə səsidir. Baxdığımızda sutkalıq minimum temperatur mənfi 7 dərəcə səsi ilə səhər 06.00-da, sutkalıq maksimum temperatur isə 8 dərəcə səsi ilə 15.00-da müşahidə olunub. Sutkalıq amplituda 8 çıxılsı mənfi 7 bərabərdir 15 dərəcə səsi, orta sutkalıq temperatur isə mənfiləri ayrıca toplayıb, müsbətləri ayrıca toplayıb, nəticəni bir-birindən toplayanda mənfi 10 üstə gəl 18, bölünsün ölçmələrin sayı 8, bu da bərabərdir 1. İllik amplituda Ən isti orta aylıq temperaturla ən soyuq orta aylıq temperatur arasındakı fərqdir. Azərbaycan ərazisində mütləq maksimum temperatur Culfada müşahidə olunub, 44 dərəcə səsi. Ölkəmizdə mütləq minimum temperatur isə Bazar düzünün zirvəsində qeyd alınıb, mənfi 45 dərəcə səsi. Ölkəmizin mütləq amplitudası 89 dərəcə səsidir. Yəni 44 dərəcə səsi çıxılsa mənfi 45 bərabərdir 89 dərəcə səsi. Şimal yarımkürəsinin ən isti ayı iyul, ən soyuq ayı isə yanvardır. Bunun əksi cənub yarımkürə üçün doğrudur. Yer kürəsinin orta illik temperaturu 14 dərəcə səsidir. Antarktida materikinin təsiri, şimal və cənub yarımkürələrində quru və su sahələrinin qeyri-bərabər paylanması nəticəsində yarımkürələr üzrə temperatur fərqi əmələ gəlir. Ekvatordan qütblərə doğru illik amplituda çoxalır. Ən yüksək illik temperatur amplitudası mülayim enlikdəki kəskin kontinental iqlimdə ən kiçik illik amplitud ekvatorda qeydə alınır. Əsas iqlim qurşaqları üzrə illik amplitudanın paylanması mülayimdə ən çox ikinci yerdə tropik, sonra qütb, sonda isə ekvatorial enliklər yer alır. Yüksəyə doğru qalxdıqca temperaturun hər 100 metrdə 0.6 dərəcə Selsi azalması aerotermik gradient adlanır. Bu hal həm də adiabatik proses adlanır. Temperatur inversiyası. Hündürlüyə doğru temperaturun aşağı düşməsi bəzi hallarda pozulur ki, bu vəziyyətə temperatur inversiyası və ya temperatur çevrilməsi deyilir. İnversiyanın 3 növü var. Orografik inversiya. Dağlıq ərazilərdə yamaz boyu soyuyub ağırlaşan hava kütləsinin qapalı dərəyə inməsi və aşağı qatın soyuması ilə yaranan inversiya növüdür. Radiasiya inversiyası. Yer səthinin effektiv şüalanma yolu ilə istilik itirməsidir. Bu zaman səthdə şeh və qrov düşməsi müşahidə edilə bilər. Advektiv inversiya. İsti hava kütləsinin soyuq əraziyə daxil olması nəticəsində isti havanın yüksəkdə qalması ilə nəticələnən inversiyadır. İstilik qurşaqları Ekvatordan qütblərə doğru temperaturun aşağı düşməsinin əsas səbəbi günəş şüalarının düşmə bucağının getdikcə kiçilməsidir. Bunun nəticəsində 7 istilik qurşağı əmələ gəlir. İstilik qurşaqları aşağıdakılardır. A. 1 ədəd isti qurşaq. Temperatur izotermi 20 dərəcə Selsidən yüksəkdir. 30 dərəcə şimal və 30 dərəcə cənub enliklərinin arasını əhatə edir. B. 2 ədəd mülayim qurşaq. İzotermi 10 dərəcə ilə 20 dərəcə Selsi arasında dəyişir. Müvafiq olaraq şimalda 30 şimal enliyi ilə 60 dərəcə şimal enliyi, cənubda isə 30 dərəcə cənub enliyi, 60 dərəcə cənub enliyi arasını əhatə edir. C. 2 ədəd soyuq qurşaq. İzotermi 0 dərəcə ilə 10 dərəcə Selsi arasında dəyişir. 60 dərəcə şimal enliyi ilə 66 şimal enliyi arasında şimal yarım kürəsində, 60 dərəcə cənub enliyi ilə 66 dərəcə cənub enliyi arasında isə cənub yarım kürəsində hakimdir. D. 2 ədəd şaxta qurşağı. İzotermi 0-dan aşağı temperaturu əhatə edir. Şimal yarım kürəsində 66 dərəcə şimal enliyi ilə 90 dərəcə şimal enliyi, cənub yarım kürəsində isə 66 dərəcə cənub enliyi ilə 90 dərəcə cənub enliyi arası hissələri əhatə edir.